Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ev yerləşir Sabunçu rayon Zabrat Məhəmmədi yolunda. Zabrat dairəsinə, Mini Araz marketə və mərkəzi yola yaxın məsafədədir. Ümumi 3 sotda inşa olunub, 4 otaqdan ibarətdir. 6 qarajdır. Aşağıda əlavə yardımçı otaqları da var. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Girişdə sol tərəfdə belə bir besetkası da var. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Həyətə qarajla birlikdə bir neçə maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Girişdə sol tərəfdə mətbəx yerləşir. Bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən sağda isə qonaq otağı. 4-ün 6-ya inşa olunub. Evin qiyməti 120 min manat. Sənədi kupçadır, real alıcıya endirim mümkündür.